Daha getirir, ondan sonra göğe etiraf edir. Ayaq izlərinin nətər düzəldi, başa düşmədim. Getdi, getdi. Əvvəlki ayaq izlərini silməyə. Qaydanda yenə ayaq izi. Bu ayaq izi silmək olur. Mənə deyə bilərsiniz siz. Ama bu yok da burada orada göğe o burada tarafı bizde bir kəşfiyyatçı var. Bizim kəşfiyyatçı kardeşimiz Elnur Bey buradadır. Mən çok istedim Elnur Bey bu ayaq izi silmənin mexanizmini mənə başa salsın ki, hansı metodla ayaq izini silmək olur ki, gedersen gelesen her defa o izleri silmek için çalışırsan o necə olur o? Elnur Bey hoş gördük sizi. Salamlayıram ben de her bir kəsi. Evvela Qurban müəllim, orada keçmək, düşmənin tarafına keçməyə böyük bir sapyor deyək də, sapyor təlimlərini keçmiş mütəxəssis bir insan lazımdır ki, o bütün minaları bilsin. Hansı mina zərərsizləşdirmək olar, hansı minanı zərərsizləşdirmək olmaz. Yəni ondan keçmək, yəni sapyor təlimlərini keçmədən, bilmədən, sapyoru bilmədən, minaları mükəmməl bilmədən o ərazini keçmək heç kəs ona risk edə bilməz. Bu bir. İkinci mənim dönemleri bir sual verilmişdi mənə, siz də mənə efirə dəvət edin, amma səhhətimə görə çıxa bilmədim. O ki, biz keçəndə o Şahingöz bizi görürdü, görmürdü. Bəli, Şahingöz bizi görürdü, ancaq biz ora icazəli keçmişik, öz başımıza heç vaxt kəşfiyyat tapşırığı yerinə yetirməmişik, birbaşa kəşfiyyat tapşırığı Ali Baş Komandanın əmri ilə olur. Şahingöz dəfələrlə hələ biz səhv getdiyimiz yolu bizə arxadan zəhv vurub deyib ki, məsələn, sağa gedirsiniz, sağda görüntü var, düşmən var və yaxud da ki, başa düşmən qarşı... Şahingöz əgər belə görürsə, onda bəs bu qədər Azərbaycan əskəri gibi ermənilərlə sərəqədə olmaq üçün növbəyə dayanıblar. Başa düşmədim, bəs bu Şahingöz hara baxır? O, heç cürə mümkün olan bir şey deyil ki, Azərbaycan əskəri keçsin, geçsin, ne tabi mümkündür, rəhmətli nə olur? Xanlar Vəliyev erməni cinsi, ədsi, qulaq əsi. Xanlar Vəliyev, onun müavini Şəfaət İmranov, Hikmət Həsənov, orada o kadar həkimlər hamısı, bunlar erməninin üzü istəyir, mənə bacılarımdan, bunu deməliyəm ki, ailsin millət. Ha, bu binamuslar erməninin cinsi orqanın qoyduğu izi tanıyırlar, ay rəhmətli nə olur? Necə keçməyiblər, keçə bilməz, bana düşmədim. Və bura bunu hardan bilirlər? Baxanlar belə verməyən cins olmanın izini hardan bilir? Deyə bilərsiniz mənə? Onlar olmaya bilər. Devlətdə onların cins əlaqədə ola bilər. Amma Azərbaycan əskəri Azərbaycan sərhədindən keçib düşmən tərəfə gedə bilməz. Bunu bir mənalı olaraq siz yadınızda saxlayın. Əgər gedibsə, faktlar var, faktları çıxarsınlar ortaya. O qeyri-mümkündür. Bu mümkün olan bir şey değil. Ya yine fark deyirəm, yoktursa onda... Siz kendinizde. Elnur Bey, özür istedim. Fark yoktursa... Bak şimdi bugün hürmetli Fazıl Mustafa, o günleri, ne bileyim, şey... İqbal Ağazada və ətrafı, əsabələri, Mavini, ne bileyim, Prezident Aparatının rəhbəri, sonra İlham İsmail... Bak bunlar deyilə fark var axı, eğer siz dediniz ki bu fark yoktursa... Bak bunlar deyilə fark var, hansı farkdan danışırlar bunlar? Yani onlar o kimlərəsə satılıbsa mən onu deyə bilmərəm. Ancaq heç bu Şahingözü və yaxud da ki başqa cihazların mən adlarını çəkmək istəmirəm. Amma onların çox effektli bir şeydir. Onlardan başqa göydə pekimiz var. 2015-ci ildə biz ona qədər kəşfiyyat tapşırıqları çox yerinə yetirirdik. Həftələrlə, 10 günlərlə düşmən arxasında qaldığımız vaxtlar olubdu. Sonra 2015-də bizim hörmətli cənab nazirimiz gəldi 700-sə. Deməli bizim kəşfiyyat qrupları ilə söhbət elədi. Dedi ki, erməni öz üzü istəyən bütün dinləyicilər, erməni yatağında arvadı ilə yatırsam mən onu görürəm. Sizə lazım deyir ki, gedib düşmən arxasında bu qədər qalmaq. Siz girin düşmən postuna, vurun, partladın, dağıdın, düşmənin ayağının altında o alışsın, yansın o torpaq. Düşmən hiss eləsin ki, dediyi sözlər deyirəm, düşmən hiss eləsin ki, o bir başqa yad bir torpaqda oturubdu. İndi mən buradan sual verirəm hörmətli nazirimizə, əgər sən erməninin yatağında arvadı ilə yatdığını görürsənsə, tapır, onu çəkirə bilirsənsə, çıxardı ortalığa da. Niyə çıxartmışsan? Bir dənə faktı çıxarsın ortalığa. O mümkün olan bir şey deyil. Bəli, düz deyir, ermənini görür o yatağında.
Ama onun her bir şey olabilse eğer çoktan çıkartmışlar. O mümkün olan bir şey değil. Düşman tarafına çeşme için, kəşfiyyat tapşırığı yerine getirmek için birinci hava şəraitini nəzara almalıyıq. İkinci çok sert hava şəraitinde düşman postuna keçmək mümkündür. Ve bazı araziler var ki, onda o bizi tarafta yoktu. Şahsen Tərtər'de yoktu o arazi. Çünkü yerler düzgündü, yani düz arazi olduğuna göre çok uzak mesafeden insanlar görülür. Düşman da bəli, karşı tarafta hündür bir dağlar hamısı düşman tarafta olduğu için orada kameralar koyulu, termal kameralar koyulubdur. Hatta düz Yevlağa kadar o kameralar görsədi, mütəxəssislər hamısı bilirlər mən nə deyirəm. Yevlağa kadar o kameralar çəkir. Düşmən heç olmasa görsətmir bunu. Mümkün olan bir şey deyil. Kəşfiyyatçılar da oranın əzab əziyyətlərlə keçirir. Yenə deyirəm, hava şəraitindən asılı olaraq sonra biz tərəfindən də kesən bütün hər bir şey görülür orada. Deyirəm ki... Aydındır, aydındır. Teşekkürler. Ben bir sual vereceğim. Bu suala yalnız siz ve Vaqif Bey yakın cevap verebilirsiniz. Söhbət neden gidiyor? Bugün bana bir polkovnikdən gelirdi, böyle bir məlumat verdi. Sensuan demeli əməliyyatında bizim xüsus təyinatlar gedirlər qabağa, sonradan Hikmət Həsanov ki dəstək vermirlər, orada xeyli şəhid olur və hansısa məntəqədə iki general durub yan yana. Mənə belə dedi polkovnik. Hikmət Mirzəyev və Hikmət Həsanov. Bu maşınlar meyitləri gətirirlər, şəhidləri gətirirlər. Deyirlər, deyir ki, bəs bizim əskərlərdir. Hikmət Həsanov deyir ki, bu bizim əskərlərdir, ki onun əskərləridir. Yaxınlaşıb Hikmət Mirzəyev açanda maşını. Görür ki, xüsus təyinatlardır. Və dönüb orada Hikmət Həsanova iki dənə şapalaq vurur. Və aralarında böyük mübahisə düşür. Və o zaman sən de Muhammed bilirmiş ki, bizim xüsus təyinatların mühasirəyə düşüb və belə amansızcasına məhv edilməsində də Hikmət Həsanova başqalarının xəyanəti olub və yaxud deyək ki, qabiliyyətsizliyi olub, savadsızlığı olub, mən deyə bilmərəm hələlik. Onun istintaq müəyyənləşdirməlidir ki, xəyanət de yoxsa səhlənkarlıq ya nə? Bu barədə nə bilirsiniz siz? Bu fakt olub olmayıb? O faktı mən o qədər də dərindən bilmirəm, amma bilirəm ki, 2016-cı ilin aprel döyüşlərində bizim xüsusi təyinatlarımızı mən həmişə demişəm, indi də deyirəm ki, mən kifayət qədər Azərbaycan ordusunda tanınmış kəşfiyyatçı olmuşam. Amma mənim kimi oğlanın 100 dənəsi, bəlkə də 200 dənəsi o xüsusi təyinatda xidmət edənlərin bir dənəsinə bərabərdir. Mənim kimi 200 dənə oğlanın, əhli oğlanların 200-ü onların bir dənəsinə bərabərdir. Amma həmən döyüşdə onların 28 dənə şəhidləri oldu. 28 şəhid 3000-5000 əskərə bərabər bərabərdir. Yadınızda saxlayın. Orada da bəli, Hikmət Həsanovun ərazisində olduğu üçün mən elə başa düşürəm ki, 100% elə bir şeydir. Çünki onları indiki su qovşan, Madağız yüksəkliyindən yendirdilər, Talış çökəkliyində internetdə də var, ermənilər qoyubdur. Talış çökəkliyində yendirdilər, orada onları qəsdən qırdıdılar. Aydındır. Başka bir sualım olacaq, hörmətli Vaqif bəyə. Sonra sözü verəcəyəm Əli Quliyevə. Ruslan bəy də efirdədir. Əgər vacib sözü olsa da qoşacaq söhbətə. Deməli, o günləri Vaqif bəy siz bir şey dediniz. 3 aylıq əmək haqqının toplanıb verilməsi, sələmə verilməsi. Mənə bu sələmlə bağlı sizin çıxışdan sonra bir neçə adam zəng elədi. Hətta Sədərək bazarından bir nəfər zəng elədi, özünü təqdim elədi, məndə telefonu var, adı var. Deyir ki, bəs mənə deyir, o vaxtı Hikmət Həsanov aldığı rüşvətlər, nə bilim, nələr, nələr, o cümlədən də əmək haqqı, çünki 3 saniyə say verməyiblər, onları yığıblar. Müşfiq dedi, ay Allah. Mingəçevirdə müşfiq dedi deyirsən, müşfiq.
Dedi Müşfiq adadan var sələm verən, onun sələm verənidir. Dedi hər generalın öz sələm verəni var. Əslən vətənlə bu deyirəm, qoy Ali Başkomandan çox hörmətli bizim zat-ı aliləri İlham Əliyev eşitsin. Azərbaycan ordusunda olan generalların hərəsinin özünün sələm verəni var. Deməli işə düzətmək üçün aldıqları ki, rüşvət var. O rüşvəti də yığırlar, o sələm verənlərin əlindən verirlər sələmə. Mənə o adam dedi ki, o polkovnik dedi ki, əgər bu gün nə bu dəqiqə, deyirsiniz bunu deyin efirdən və qoy Dövlət Təhlükəsizlik Komitəsi keçsin əməliyyatı. Mən dediyim yalan çıxsa, dedi mən başıma güllə vuracağam. Həmin o Müşfiq adamı dedi, hamı tanıyır şeydə, Mingəçevir tərəfdə. Dedi hətta o, harada Coran dedi, ay Allah harada dedi, Naftalan, Naftalanda dedi, orada da şey verir. Sələm verir, onu hamı tanıyır. Bu dəqiqə, bu gecə girsələr onun evinə, dedi, bir çəmədən orada əsgər və zabitlərin vəsiyələri var, dedi, nə bu kartlar var, nələri var. Bu barədə sizin məlumatınız var mı, Vaqif bəy? Axşamınız xeyir, Qurban bəy, hər kəs salam deyirəm. O barədə, valla kimin sələm verəndir, kimdir, onları bilmirəm, amma belə ümumi xidmətin boyu, yəni hər rayonda həm bu hərbiçilərin daha çox ehtiyac içində yaşadığına görə orada sələm verənlər daha çox olurlar. Belə yəni onu o Müşfiq adında şəxsi onu tanımıram, onu bilmirəm. Yox, belə bir şey eşitməmişəm. O mənə dedi ki, sələm verirlər. Dedim, mən 4000 dedi almışdım, nə bilim 40000 məndən aldılar, sonra gəldir deyə özləri dəstələri var, hücum edirlər, döyürlər, nə edirlər. Hamısı o generalların orduda deyə verilən, yığılan pullardır. Sələmlə kimin evini satdırıblar, kimin maşını alıblar, bir abısıq deyir, ancaq o işlə məşğuldurlar. Ordu bu vəziyyətdədir. Qurban bəy, bu orduda onsuz da belə, yəni sələm nədir ki, sələmdən betər, pul gələn yer olsun bunlar üçün, hər bir şeyə əl atırlar atmağına. Elə elementar deyə bu internetə zada yazıb bir dənə su qovşan yazsanız orada görərsiniz yol qırağı çəkiliş aparıblar, nə qədər düşmən tərəfində orada qalmış maşınlar, zadlar var. Fikir verin, o maşınları söküb daşıyıblar. O mərmidən zaddan paralanmıyor bir maşında. Motor yox, təkər yox. Maşının bütün detalları sökülüb, daşınıb. Niyə? Daşıyıb da özləri satıblar. Gətirib, keçirdib bu yanda satıblar da. Yəni, görünür də var o video. Elə girin, baxın, görəcəksiniz. Burada iki sual çıxır ortalığa. Bunu ya mülki şəxslər, o əraziyə nəzarət edənlərin icazəsi ilə girib daşıyıblar. Ya da bunlar özləri söküb gətirib daşıyıb satıblar. Bunlar hamısı pul yeridir, başqa nədir ki? Sələmdən betərdir. Başa düşürək, qənimətdir, döyüş vaxtı əldə olunmuş torpaqlardan olan qənimətdir. Amma ondan başqa dövlət üçün, ordu üçün, başqa məqsədlər üçün istifadə edə bilərdilər. Hər, belə deyək, bugünkü gün bizim orduda haradasa bir mən çıxmamışda xidmət 2017-də təxsis olmuşam. Elə 2017-də tabur komandiri vəzifəsində olan şəxsə dövlət tərəfindən maşın ayrılmışdı. UAZ markalı maşın ki, o ilə geçsin. Qalan hamısı texnika yox, gediş-gəlişə, heç bir şey yox. Hamısı zabit gizirlər. Vaqif bəy, bir dəqiqə, bir dənə zəhər.